Xosrav Süleymanov 18 may 1936-cı ildə Qazaxıstanın Almata şəhərində anadan olub. Oljas 1954-59-cu illərdə Qazaxıstan Dövlət Universitetinin Geoloji Kəşfiyyat Fakültəsində təhsil alıb. 1959-cu ildə Neft Geologiyası mövzusu üzrə diplom müdafiəsi edərək universiteti bitirib. 1961-62-ci illərdə Maksim Qorki adına Ədəbiyyat İnstitutuna təhsil alıb. Dövrün mətbuatda ilk dəfə məqalə ilə çıxış edib. Oljas Ömərovuç Süleymanov Qazaq torpağının yetişdirdiyi ən məşhur şairdir. Onun poeziyası Qazaq xalqının həyatının ayrı-ayrı səhifələrini əks etdirir. Bu xalqın yaşadığı həm sevincli, həm də kədərli hadisələri tərənnüm edir. Qazaq xalqının ruhu məhz Süleymanov poeziyası sahəsində daha dərindən duymaq olar. Onun şeirləri xalqın ruhu ilə yoğrulub. Şair sözlə, məharətlə davranır, ondan ustalıqla istifadə edir. Onun Köçərlilər və Rus adlı məqaləsi 1962-ci ildə çap olunub. Yazıçının ən məşhur əsəri Az İya əsəri 1975-ci ildə nəşr ediləndən sonra uzun illər Sovet ideoloji cəbhəsinin hücumlarına məruz qalsa da, bütün dünyada ciddi rezonans doğurmuşdur.